Medical Media təqdim edir. Nevronorm, sakitlik haqqınızdır. Axşamınız xeyir, dördün ağının dəyərli izləyiciləri. Hər axşam olduğu kimi, bu axşam da elə mən Nübar və daha iki həmkarım sizin qarşınızdadır. Necəsiz? Yaxşıyam. Necəsiz? Mən yaxşıyam, onun yerini içində deyəmir ama. Necəsiniz? Elvin yaxşıdırsa, mən də yaxşıyam. Başladılar. Çünki mən Elvindən daim enerji alıram. Pis olanda pis oluram. Necə? Yaxşı olanda da elə bil, yaxşı olurum. Atmacalı, deyib gülməli, əylənməli, öyrənməli. Dördün ağı efirdədir, amma nəsə çatmır elə bir studiyada. Məncə hər şey tamdır. Məsələn, mən buradayam. Pərzayıb buradadır. Nübar buradadır. Nübar da buradadır. Mən yenə buradayam. Yəni, var hər şey. Sən həmişə buradasan. Hə, mən buradayam. Sən ümumiyyətlə yerini dəyişmirsən. Yox. Hə. Heç vaxtda olmadığın olmur zaten. Bəli. Pəvi, sən nəsə hiss edirsən? Var, çatmayan nəsə? Mən onu hiss edirəm ki, sən həm yerini dəyişmirsən, həm də həyatda mövqeyini dəyişmirsən. Buna bəli. Buna görə alqışlayıram səni. Belə şeyləri çəkin qoyun, ne etdik bu, bunu qoyduq qırağa. Amma belə verilişdə, nə bilim, nə çatmır. Sən demiş, biz burada, Əsodu, göz bəbəyimiz, Nübar burada, kitablar burada. Konfet də gətirib Nübar. Yeni qab almışam. Özdə bilirsən o qabı hardan almışam? Bax, bu, bax, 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 bu qabı, dəyərli izləyicilər. Bu qabı, indi içi hər əki bu qədər doludur. Gələn qonaqlar görək necə əli dolu gələcəklər, qabımızı dolduracaqlar. Bu qabı mən 30 ildən sonra işğaldan azad olunmuş Ağdamdan almışam. Bravo. Fikirləşdim ki, bizim dördün ağında da Ağdamdan bir nişanə olmalıdır. Ağdam marketdən, elə qoy bunu da deyim, bu reklam deyil. Ağdam marketdən mən bunu aldım, gətirdim studiyamıza. Yo, bu bildiyin reklam. İndi Elvin nə lazım olduğu sürəcək maşını Ağdama. Bugünkü bəy qonağımız istedadlı, yaraşıqlı, boylu, buxunlu. Kim? Gənc Tamaşaçılar Teatrının aktyoru Rəşad Səfərov burada. Bravo! Hoş gəlmişsiniz Rəşad bəy. Sağ olun, çox sağ olun. Nə vaxtdan bu belə bir şey hazırlayırdı? Hə, iclasımıza başlaya bilərik. Yoldaşlar, biz kolxozumuzun inkişafı üçün bugün domino oynamalıyıq. Yox, sizi domino oynamağa çağırmamışıq. Sizi ağ qonaq olaraq dəvət etmişik. Görək siz burdan ağ qonaq olaraq ayrılacaqsınız yoxsa? Qara. Biraz rənginiz qaralacaqmı domino daşlarının işarəsi kimi? Məsələn, tələbəçilik illərim yadıma düşdü. Bu kreslo falan. Bizim bir tələbə yoldaşımız var idi. O rejissor oxuyurdu. Kurs işi verməli idi. Adını deyə bilərsiniz, reklam olsun. Xəyyam. Hə. Xəyyam kurs işi verir. Özü Ağdamlı idi. Ağdamlı. Ağdamlı qardaşım idi. Bu Sabir Rəhman əsərindən, Sabir Rəhmanın toy əsərindən daha doğrusu üzr istəyirəm. Kələm müəllim obrazı verdi, belə kreslolu, kolxoz sədri falan və bizi məşqə çağırır. Sabahsı gün saat 3-də məşqdə olmalıyıq. Gəlir o yoxdur. Bir gün gəlir yoxdur, iki gün gəlir yoxdur, üçüncü gəlir, axırda senaryo qoydu bir qırağa, dedik ki, deyəsən bu məşq eləməyəcək. İmtihana bir gün qalmış mənə zəng eləyib. Ölürəm, bax, ölürəm yerdən götürür, qurban olaram sən, gəl çıxıl səhniyə. Qardaş, mən heç nə bilmirəm, əsəri oxumamışam, baxı, mən necə çıxıb orada? Məşq eləməmişim, yaxı, qurban nə bilirsən, odur, sizə qutardı getdi. Bəla, hə, nəsə, biri mən, bir atam oğlan, bir də zarodun oğlan, edin, çıxdıq səhniyə. Mən üçün qrafika falan, fesmeşan, belə rekvizitlər gətirib qoyub ortu. Deyir ki, söz yadından çıxsa, qrafikadan su çıxsa. Abi oğlum, mən heç söz bilirəm ki, yadından da çıxır. Bilirəm, başlığı bilirəm ki, taxıllar çöldə qalır. Bu üçün imkan da yoxdur. İndi taxıllar çöldə qalır, biz indi neyiniyək falan, təkər falan, təzədən neyiniyək, yağış yağır, taxılır, sözlər təkər. Axırda bizə kəlmə söz bilir məsələdən. Deyirdim ki, gedin Züleyx xanımı çağırın, əsərdən idi. Elə bunu demişdim, qənimət idi, əsərdən bir kəlmə söz demək. Dedi ki, olar mən gedim Züleyx xanımı çağırın, onu mən deməliydim, heç olmasa bu. Hə, o bir dərs sözü var. Onun heç olmasa, anlaşan da deyim ki, əsərdən bir kəlmə söz demişəm. Nəsə, bax, pərdələr bağlandı. Görüş yerini dəyişmək olmaz filmində bir-bir bizi çıxardırdılar.
çıxın çölə. Cikanatdı falan. Başım bir abr olduq. Bir abr olduq bizə bu əsərdə. Biz de bizi xeyindi, Kerem Məlim Kalkoz o yadıma düşdü. Oradan qalıb. Məlum olur ki, obrazdan qalıb Rəşad bəy də bu yoldaşlar. Rəşad Səfərov 10 iyun 1978-ci ildə Bakıda anadan. Bir aydınlığı gətirin. Aha. 10 iyul mənim rəsmi tariximdir, amma əsas əsl tarixim mayın 19-udur. O qədər məsafə. Hə də, o vaxtda teleqram var idi. Aha. Atama teleqram vurdular ki, ölürəm. Durun, gəlin. Göyçə mahalı, onlar da İrəvanda Göyçə mahalı yaşayırlar. Uralıyam mən. Nənəm, nənəm, babam, atam. Durunlar, buradın deyil, işinə bağlı evləri falan da, hər şeylər var idi. Mən də üzr istəyirəm, ana bəxtində. Durub gedirlər kəndə, görürlər ki, nənəm təndirdə çörək pişirir. Azərbaycan da sən ölürdün. Deyir, və başqa şey çağırsam gəlməyəcəkdi. Özür çağırdım. Sonra da mayın 19-u mən dünyaya göz açdım. Nə bilim, sonradan da istədilər ki, başı propiskası falan fes mekanı. Zaman uzaq. Rəşad bəy cənnəti qazanıb. Qaranti cənnəti qoyub kənara. Çünki 3 qızı var. Maşallah. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dram və kino aktyorluğu fakültəsini bitirib. Bəli. Neçənci illərdə? 1995-də qəbul oldum, 99-da bitirdim və eyni ildə də getdim hərbi xidmətə, qayıdıb gələndən sonra başım bağlıdır. Deməli, orada bir incə xət varmış, əsgərliyə geyib gəlmək lazım. O vaxt eləkdir. Özümlə bağlı düşünürəm ki, nəsə düzgün getmir. Mən həm hərbiçi olmaq istəymişəm, həm aksiyon olmaq istəymişəm. Hətta bir şey deyim ki, aksiyonluqla bağlı, mənim çarpayının altında bir vanlı deyə də oyuncaqlar var idi. 7-ci sivdə 2 kişi durub vanlıların oyuncaqları çıxardır, nə bilim, diyaloglar yaradır, səhnəcilər düzəldirdim falan. Nəsə, getdim hərbiyə, papa hərbiçi idi. Allah ona can sağlığı versin, Qarabağ əllidir, 92-ci ildə. Salamlayırıq buradan. Ağdamda yaralandı, qulandı. Mahəbədə işləcək. Bəli, mən gəldim incəsənət universitetinə. Dedim, onda mən gedirəm aksiyonluğa. Gedirəm aksiyonluğa, görürəm ki, hamı hazırlaşıb gəlib. Burada monolog deyənlər, burada monolog deyənlər, burada şeir falan, fesbəkən. Amma mən proqrama hazır deyiləm. Bircədən şeir biləm, vəssalam. Amma mənə demişdilər ki, nə bilirsən de. Desələr ki, nə bilirsən de, hər şey. Çıxdım səhniyə, hətta bir kilo qayıtmaq istəymişəm. Təzdən qayıtıb gəlmişəm, insanın bədəndə o ikinci bir səhniyə. Yoxdum qayıtarlar, o qapırda ağzına kimsə deyib ki, təzdən... Gəl, gəl, gəl. Nəsə, girdim imtihana. Rəhməti Həsən Turabov. Bəhbə. Nə bilirsən de, hər şey. Başdı. Başlayıram. Millət necə taraz olur olsun, nə işim var? Düşmələrim möhtac olur olsun, nə işim var? Qoy mən toxulum, özgələr ilə nədir karim? Saxla, saxla. Səs salma yatanlara. Yatmışları razı deyiləm kimsə olsun. Saxla! Soxudu. Başqa nə bilirsən? Hər şey, dağıtın sən yoxdur axı. Çıxmışam, göstər. Durmuşam, qalxa bilərim də yəqin ki. Stolu bu yana çevirirəm, bu yana çevirirəm. Vaxt qazanmaq istəyirəm ki, axırı desinlər ki, çıx bayraq. Başlayıram, başlayıram. Və Rəfiq xanım var idi. Bizim səhnə hərəkəti, rəqslər falan üzrə dərs keçirdi. Qasan Turabovic, o başladı qutarmış. Oldu. İyi. Dur, çıx bayraq. Dedim, kəsilmişəm də dayan. Elə yavaş-yavaş qanı qara, o süzülmüş tovar, o qədər gedirəm, yavaş-yavaş. Birdən deyilə, Rəşad Səfərov kimdir? Mən. Kağızı götür. Baxdım, gördüm, aha, 1-5-1-4. Nəsələn, yüngül tapşırıq olub, o orda. Yox, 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 yox. Nə məsələ, yox, olmuyor. Necə olmuyor, çox olmuyor. Mən kəsib uşağım. 1-5-1-4, məlimdir bu, bir də səhv çəkəmiş, bəsli. Ondan sonra bizdə ikinci etap imtihan oldu, kollokvium, ondan sonra da getirib test var, gəldim, çıxdım.
İncesan Üniversitesi'nə və birinci kurstan da başladım səhnədə. O vaxtı Bakı Bələdiyyə Teatrında çalışdım, yardımcı heyət kimi, sonra Akademi Milli Dram Teatrında. Və belə gəldim gənc tamaşaçılar teatrına. Və o aralarda da bir iki teatrlar oldu. Allah rəhmət eləsin. Həsən Turabov o qədər peşəkar insan olub ki, elə kifayət eləyib iki Mizrək və Sabirdən dediyimiz yəqin ki, o iki misrəylə o işığı görüb. Əslində, jestlər, mimika, bütün gələcəyi adam yaxşı görüb və düşünüb ki, gələcədə doğrudan da keyfiyyətli bir aktyor yetişə bilər. Məncə də düz eləyib də eləyib. Bax, məsələn, bu imtihanlarda indi yəqin ki, xəbəriniz var. Mən tələb hazırlaşdıracaq, institutda qabiliyyət imtihanında. 25 tələbəm keçən qəbul oldu, ondan qabaq 20 falan. İndiki tələbələrə üzümü tutub demək istəyirəm ki, bir bağlıca yaxşı mənada sırtı olsunlar. Kompleksi qoysunlar bir qırağa, hətta ad çəkməyəcəyim, monologu söyləyəndə gərək özündə olasan da, yəni tamaşaçı hədəfə gərək bunu söyləməyəsən. Müəllim qoydu ki, sən niyə mənim üzümə baxırsan? Sən niyə mənim üzümə baxırsan? Neyiniyim, baxmaqla doymuram da. Bu məqamda, bax, söhbət şirin gedən bir ərəfədə, təbii ki, biz azərbaycanlıların həmişə müraciət etdiyimiz bir isti içki növü var, o da çaydır. Qəndi var. Konfeti var. Ağlamla gəlib. Ağlamla gəlib. Rəşad bəy, bizim qonaqlar, gələn qonaqlar kimliyindən, peşəsindən asılı olmayaraq, çayı çağırma bir improvizasiya olur. Ritualımız var. Ritualımız var. Ya müğənnilər mahnı oxuyur, improvizasiya eləyir, ya aktorlar nəsə deyir, ya şeirlə, nəsə, içinizdən nə gəlsə, monolog kimi. Ağ qardaş, bir dənə çay verdi orada, qonaqlar. Çay dəmləmişəm. Çay dəmləmişəm, qaqa düşməhliyə, çay dəmləmişəm. Rəşad Səfərov bir müddət Binəqədi rayonu Xocasən Mədəniyyət evində direktor kimi fəaliyyət göstərib çalışır. Həyatımda belə bir səhvim olmamışdı. Direktor olanda süpürcə pulu, fon pulu zəqdirdi. Bizim vaxtımızda direktorlar süpürcə pulu yığırdı, fon pulu yığırdı. Bax, indi bu dəqiqə yəqin ki, indi baxırlar. Mən oradan çıxanda, mən işçilərimdə, ərazidə, Binəqədi rayonu, Xocasən qəsəbəsi falan necə hönkür-hönkür ağlayırlar. Mən heç vaxt müdür olmamışam axı. İndi bir səhvlik gəldim oldum. Mən həmişə çalışmışam sadəliyimi qoruyub saxlayım. Böyüklə böyük kimi, kiçiklə kiçik kimi. Orada da işçilərimə dedim ki, mənə adımla çağırın da müdür, müəllim falan. Gördünüz ya, başqa bir adam var, hər rəsim qaydaya keçir. Amma belə yox. Mən məsələn gəlirdim oradan, məsələn belə bir fikir var. Deyir ki, yiyirsən ki, ölməyəsən də, yaşamaq üçün yiyirsən. Bir də var ki, yemək üçün yaşayırsan. Mən yemək üçün yaşayıram. Mən yeməkdən zövq alıram. Həm pişirməyində, həm yeməkdə, həm iştahla yeməyimi yiyirəm, həvəsində işimi görürəm. Rəşad bəy, yaradıcı insanlar vəzifəyə keçəndə bu onların yaradıcılığına təsir edirmi? Önkür-önkür ağlayırdım. Doğma teatrının yanından keçəndə inanın ki, nə qədər ağlamaq istəyirdim. Yəni, heç bir problem falan olmadı. Yəni, işdə, qazancım da yaxşı idi, hər şeydə falan, amma içimdə başqa bir şey mənə rahat edirdi. Elə evdə otura-otura, elə neçə gün beynimlə belə fırlanırdı, birdən ailəmə dedim ki, mən gedirəm ərzəm yazmağa. Niyə? Nəyə görə? Vəziyyətlər yaxşıdır. Yox. Gedirəm mən ərzəm yazmağa. Çünki, məsələn, sosial şəbəkələrdə görürdüm artıq mənim paltarım başqa digər aksiyor günü. Yaxşı mənada bir paxıllığım tuturdu. Ona görə nübarlarım paxıllığımı çəkdiyinə görə həmişə deyir ki, o şalvar və geyini, sarışqalı mənə verərsən. Mən sarışqalını həmişə Pərvizə deyirəm, sənə demərəm. Hə, yaxşı. Mən qızdan da mənə köynələrim geyin çıxır. Yeri gəlmiş görür. Buradan deyirəm ki, daha bəs deyirəm. Canım bir Yeri gəlmişkin, deyim ki, ən gözəl köynəklər, indi Saroçka deyir ki, köynəklər və ən gözəl ətirlər məhz kişilər üçün istehsal olunur. Ciddi deyirəm, kişi köynəkləri çox gözəldir, çox rənglidir, çox rahatdır. Mən özümdə istifadə edirəm, bilmirəm yəni, bir də kişi ətirləri. Hə, maraq. Niyə bunu sizə edirlər? Yaxşı, biraz da sizə yaxşılıq eləsin. Sənə yaxşı adikam. Bilirlər də, çox güman ki, istehsalçılar da bilirlər, nə edirlər. Çünki biz kişilər bir dənə kostüm alırıq, 7 dənə toya giyinirik o. Bəli. O qədər istəyirlər ki, daha maraqlı eləsinlər ki, 7 dənə kostümdə də 7 dənə giyinirik olmaz axı. Məsələn, biz Əşad bəy,
haradasa təqribən 2257-ci verilişi seçirik. Yəni, Nübar hələ ikinci, bir paltarı iki dəfə giyinməyib də yəni. Mən bunu haradasa bir 18-ci dəfədir giyinirəm. Elvin ümumiyyətlə onları da yatırdırır. Mən bunu Lasmanın bazarında tutmuşum. Var, var. Kilonla, oradan alışır, kilonla. Bəzi aktyorlar var ki, illər keçir, lakin onlar dəyərləndirilmir, demişsiniz. Hasan demişim. Nevronorm, sakitlik haqqınızdır. Nevronorm tamamilə bitki tərkibli sakitləşdiricidir, amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevronorm istifadə edirik. Nevronorm, sakitlik haqqınızdır. Dəyərləndirilməyən hansı aktyorlar var sizin təbirinizdə, sizin sözünüzdə, sizin fikrinizdə? Bilirsiniz, mənə gəlir ki, siz kifayət qədər dəyərləndirilməmişsiniz. Bir fəxradınız yoxdur da məncə. İnşallah gözlənilir. Yaxınlarda bilmirəm gözləndiyini, amma inşallah gözlənilir. Mən deyərdim ki, aktyor ancaq yaradıcı işlərlə məşğul olmalıdır. O, məsələn, al vermək falan, yəni bu, indi məsləhət olarsın inşallah, bu yaxınlarda verilməsdir. Yəni ki, yaddan çıxmamışam. Mən bir şeyi boynuma alıram ki, filmdən, televiziyadan qazandığım uğurları bugün teatrdan qazana bilmirəm, demişsiniz. Yəni ki, uğur popülarlıq. Yox, mən onu o cür deməmişəm. Hər dəfə də demişəm ki, məsələn, biz filmlərdə, seriallarda teatrdan qazandıqlarımızı xərcləyirik. Çünki biz teatrda, teatr mənim üçün bir ocaqdır. Yaxşı, yəni bu səmiyyətmə inanır. Biz orada hər gün məşqlər keçirik, məşqlər. Ondan sonra, məsələn, bu cilddən çıxıb, obsiz cildə girirsən, bu roldan o rola. Yəni, işte paslanmırsan və hər cür rejissorla işləyirsən və hansısa bir filmə dəvət alanda baxırsan ki, sənin rolun, məsələn, budur. Artıq sən peşəkarsan. Artıq işləmişsən və oradan qazandığını tökürsən filmlərə, seriallara. Teatrda zəhmət olan hər bir insanı salamlayıram və onların qarşısında baş əyirəm. Aktyor var ki, iki kəlmə sözü deyə bilmir, aktyor da var ki, qocalıb öz təxəyyülünü itirir, deyə Rəşad bəy kirsəsəndir. Qoy bunu bu cür, başqa cür deyim də. Bir sənətkarımız var, az çəkməyəcək, bəlkə də incəyər məndən. İnciməz, az çəkin, biz də bir reytin qazan. Sonra mənim günüm qar olacaq. Bir serial vardı, çəkilirdim ona. Birdən qayıtdı mənə, dedi ki, sən bax bunu nə demək istəyirsiniz, baxın, nə demək istəyirsiniz bundan? Təbii ki, zarafat edirəm. O, gözəl bir insan, gözəl bir sənətkar. Ondan bir şəxsi zarafatımız var, kiçiyim onun. Dedim, məlim, neçə yaşım var? Qayıtdı ki, nədir? 60. Dedim, 60 ildə deyə bilmədiyi demişəm. O, sənim səni! Çox istəyirəm, onu əllərindən öpürəm, gözəl sənətkarımızdır. Az çəkməyəcəm, inciyə mənim. Özünüz fikirləşərsin, məncə. O tamaşaçılar özü tapsın. 60 yaşlı sənətkar qalır. Mənimlə işləyən rejissor da var və məndən zəhləsi gedən rejissor da. Məncə, normaldır. Normaldır. Çox normaldır hətta. Yox, zəhləsi gedən daha agresiv sözdür. Xoşu gəlmiyələr. Yox, sözün əsr mənasında. Doğrudan deyirsiniz. Amma bu normal deyil. Yəqin ki, intriqal ziyanıdır ona görə. Yox, yox, yox. Mən özümdən böyüklərdən... Sizdən zəhləsi gedən rejissor kim olub? Və yaxud da ki, siz daim bəyənən, siz daim dəvət edən. Bir dəvət edən, daim sizlə işləməyə cəhd edən. Normal prosesdir o. İş prosesidir. Bir də görsən, rejissordur məndən böyüdür, yaşlı böyüdür, sənəti böyüdür, onun təcrübəsi. İndi onun haqqı var mənə nəsə deməyə. İndi mən də çalışıram ki, mən də yəsiz deyəməyim də. Amma Rəşad bəy, bizdə bəzi məqamları qarışdırırlar. İrad bildirmək çox normaldır. Ekran qarşısında olan izləyici mənə iradın bildirə bilər. Deyə bilər ki, Nübar bugün yaşıl geyinib, sarı geyinsə daha yaxşı olar. Amma deyə bilməz ki, Nübarın saçları buruqdur. Oy, çox iyrəncdir, çox pisdir. Bunu deyə bilməz. Bəli. Orada təhqir var, burada irad var. Birinci dediyimdə irad var, ikincisində təhqir var. Təhqirlə tənqidi seçə bilmirlər.
TikTok'da ne bileyim o filmlerde menfo biraz oynamışım. Uşaqlar attılar bana ki, bir an bak, bir neler yazılır. Aziz tamaşaçılarımız, bu cür rolları oynayır ki, bakın görün, bak bu cür obrazlardan biraz uzak olun. El aktrisalar var ki, həqiqətən başlarını and içmək olar demişsiniz. Çoxdur. Çoxdur, adlarını çəkir. Bir dənəsini aldın deyim, mən and içəndə onu... Elvin bugün and içib ki, sizdən ad alacaq. Yox, bizim çox yaşanlar sevimli, çox istedadlı aktrisalarımız da var. Rejissor, gənc rejissorlarımız da var. Onların doğrudan da başlarına and içmək olar. Çünki, məsələn, Leyli xanım, Leyli xanım, məsələn, Nofəl bəyin yoldaşı, bir teatrda çalışırıq. Çox gözəl insan, çox istedadlı, çox dəyərli bir insandır. Şəbnəm xanım, Şövgü müəllimin yoldaşı. Yəni, bir çox teatrlar da var, tək bizdə yox. Yəni, kimdən adını çəkə bilmələsin, amma var. Elə aktyorlar var ki, tərəf müqabilinin qəsdən zəif olmasını arzulayır, çünki özü daha çox ön plana çıxsın deyə. Bizdə belə bir şey var ki, biz sevirik ki, bizim tərəf müqabilimiz çox güclü olsun. Çünki mən sizdən almasam, sizə heç nə verə bilmək. Bəli. İndi başqaları deyə bilmək. Mən də sizin kimi düşünürəm. Yox, mən əksini düşünürəm. Daha doğrusu, elə sizə kimi düşünürəm. Çünki Nübar da bizi ətrafına yığıb ki, özü solo görsənsin. Bir film var idi. Biz dəyirik onun qarşılığında aparıcı kimi. Bir serial var idi. O üçün mən gəlir Azərbaycana və 20 ildən sonra Azərbaycana görürük və bizə tapışıq verilib ki, nəyə oynamaq lazımdır? Azərbaycanımızın gözəlliyini bax, öz fikrindən bölüş. Dün mən yaxşı. İki nəfəri. Mən gəlirəm, tuta bilirsən da mənə? Mən gəlirəm, düşürəm təyyarədən, ay da, nə gözəldir, ilahi. Mən, qaqam gəlir, Polad Ələmdar. Təbizin acığına gələcək deməyin elə. Axırda qışqırdıma, sən nə inirsən, qardaş? Oyna da qurbanam sənin. Bax, solodur. Amma bütün ehtimallarda məncə tərəf müqabili güclü olmalıdır ki, bəli, həm özün inkişaf edirsən, həm də sağlam rəqabət olur. Bəli. Mən aktrisa filmində Allah Fuad müəllimə rəhmət eləsin. Gözəl film. Gözəl, çox gözəl, həm gözəl insan idi, həm böyük sənətkar idi. Onunla bizim bir epizodumuz var idi. Gəncədə Çaykənddə çəkilmişdi. Piknik idi, yəni belə kebab falan pişiririk və belə və onun diyaloğu və bir dənə monoloğu var idi. Mən necə ona baxırdım, necə baxırdım ona, o necə işləyirdi, o butulkanı belə açır. Hələ də, bax, belə çaşıb qalmışdım, gözümə inanmırdım ki, mən o şəxsindən bir filmdəyəm. Aktor olaraq kompleksləriniz? Hərdən olur, hərdən olur. Baxır, büyük də baxır. Aktora inandırmaqdan aslıdır. Nicat müəllim mənə deyir ki, Kazım Hüsusəndə çox kompleks var. Nicat müəllim ürəkdir. Çox sevirik sizi. Hamımızın ürəkdir. Çox sevirik sizi. Çox dəyərli insandır. Qorxu sevdiyim şeirlərdən biridir. Bəli. Əgər belə əzbər yadınızdadsa... Mənim sol əlimdə yanıq yeri var. Bu mənə töhfədir körpəliyimdən. Odun otduğundan xəbərsiz vaxtlar, əlimi manqalda yandırmışam mən. Mənə cız, dedilər, amma qorxmadım. Əlimi yandırıb tanıdım odu. Mənim həyatla ilk tanışdığım, əlimi yandıran oddan başladı. Elə ki yandım, deyirsən yadımdan çıxdı. Olsun, belə də gözəl. Deyirsən yadımdan çıxdı. Belə də gözəldir. Təki qorxularımız yadınızdan çıxsın, bizdə kompleks yaratmasın. Əşəb bəy, sizin ən böyük arzunuz nədir? Mənim ən böyük arzum, Nibar xanım bilir, o keçən ilə işləyir mən dedim. İndi Allah Tanrı o yaşı mənə versə, üç qızım var. Bu evdən obrisi nəvələrimi, bu evdən bu nəvələrimi, bu evdən onları yığıb bütün həyatımı onlara xərcləyəcəm. Nə ömrüm qalırsa. Onlarla kebab çəkəcəm, onlarla şənliyə çıxacam, onlarla nə bilim də. Yəni, mən bütün arzularıma çatmışam. Hətta mənim iş yoldaşlarımda hətta mənə deyirlər ki, deyirsən, deyir, çox bəxtəvər axıyorsan. Bəxtəvər axıyoram, düzdür. Həm bəxtəvərəm, həm də bəxtəvərəm.
Bir arzum var, Allah Teala ömrü mənə nəsib eləsin. Bəs Rəşad Səfərov, Rəşad bəy düşünür ki, ən böyük uğuru nədir? Ailəm. Amma Pərviz Arifin ən böyük uğuru anadan olmalıdır. Ona bu qayıs eləmək istəyən görürsən, evlənmək lazımdır Pərviz. Zarifat bir yana, mən bu fikrə haradasa demək olar ki, çox qonağımıza verin. Beşindən biri, ikisi bu cavabı verir. Çox ürəyimiz olur da. Yəni, mən həqiqətən fikirləşirəm ki, insan hansı bir işdə, hansı sahədə uğur qazansa mütləq bir ailəsi olmalıdır. Ən böyük uğur ailədir. Yəni, ailənin onun yanında olmağı, onu dəstək eləmək. Mən də iki oğul atasıyam. Ay, maşallah, Allah sağ olsun. Ən böyük uğur onların sevgisidir. O, mən evə gələndə qaçırlar üstümə. Öpürəm buradan əlini, Mehdini. Verişin format dəyişdi. Veriş başlayır. Ailələr və talələr. Gizli noktada girim. Veriş başlayan kimi təzə dil asıb, verişi görən kimi deyir, ata sənə çox istəyirəm. Can. Ay, maşallah, ay, biz yoxdur, mən deyilə şey. Böyük qızı. Əlbis, dur gedək. Qafını açar, yox. Yox, bu üzr istəyən Pərvizdə də belədir. Pərviz Arif dayını görəndə deyir, ata sənə çox istəyirəm. Tərsində. Mən böyük qızının da 3-4 yaşı var idi. Belə indi bir dəqiqə televizor rejissorunu oxuyur. Nə gözəl. 4-cü kurslarda. Tamaşalara məşqləri özümdən aparıb gətirirdim. Orada bir epizod var idi. Qız məni boğur tərəf müqabiliyəm və çıxır üstümə belə bir epizod idi. Bu da qıraqdan durub baxır. Qalxdı ayağa, sən başın xarab olur. Atamısın niyə çıxırsan? O 7 aylığında səhnəyə çıxmışdı, telefon gecələri tamaşasında. İndi maşallah artıq heç nəyə bəyənmiş, mən də bəyənmir. Bir, indi rejissor işlərinə baxıram, deyirəm ki, qızım, burada bunu belə-belə... Səni də görmüşəm, daxsi olun. Təkcə bir övladınız yolunuzu davam edir, yoxsa? Ha, obisi qızım, ortancı qızım, ona mən həmişə piraşki deyirəm. O, bu illəri rəssamlığa verəcək. O da sənət yoluna gedir. O da rəssamlığa verəcək. Biz də Nibar qızımıza qoğal deyirik. Qoğal demişim, mən... Amma bəyənmir. Oradan qoğalı çox sevdim. Səhər-səhər mənə bildirdi, deyirik. Bir dənə mənə qoğalı üstündə yağ çəkib şirin çayı deyəcək. Hamı qoğalı belə, şirin çayla belə, amma mən üstündə yağ çəkməsəm, mürəbbiyə batırır. Mən mürəbbiyə batırır bir yerim. Rəşad bəy, qərbi Azərbaycanlansınız, hə? Bəli. Qərbi Azərbaycanlandır. Maraqlı bir fakt var idi, mən özümə eşitdim onu. İstəyirəm, hamı eşitsin, siz də eşitəsiniz, dostlar. Bir dənə zəhmət olmasa, əvvəlatı mümkünsə. Mən düzdür, qərbi Azərbaycanlıyam, Göyçə mahalınanam, Ayduman gəl, o mahalını həmişə mən eşitirəm, sevirəm o mahalını, mən bildim. Amma son zamanlar, son 3-4 ildə bir araşdırma apardım. Sən demə, bizim kökümüz gedir Dağıstan ləzgisi. O da necə? Mənim ulu babam gələr Ermənistana və ulu nənəmi görər. Nənəm də göyçək bir xanım olar, siz kimi göyçək bir xanım. Və bunlar belə də... Güngül. Bir könüldə min könülünə aşıq olanlar. Hə, sonra da kişiri qışına bağlayar. Baba yıxılır, qalar olur. Maraqlıdır ki, hə. O Ermənistandan qırağa çıxmaz. Və odur, budur. O bir də Dağıstana getmir və biz onların törəmələri. Faktor olaraq zatən Elvin də haqlıdır, mənim də beynimdən keçmişdi. Siz ləzgilərə daha çox bənziyirsiniz. Sarışın, göy-göz və kürən. O da necə oldu? Toyda mənə dedilər ki, ləzgilə salma. Bir şey söz var, arada işin. Ləzgilə salma. Tərs deyir yanda. Tərs deyir. Bütün mən ləzgi, Ermənistanlı hara, ləzgi hara. Sonra yox, sizin qanınızda ləzgi qanı var. Ola bilməz. Sonra tərzini araşdırmalar. Söz tutamıyor müəllim. Araşdırdım mən. Çünki mənim Dağıstanlara böyük hörmətim var. Doğrudan. Rəşad bəy, bizdə bir rubrika var və çox şad oldum ki, siz bizim digər buraxılışları izləmişsiniz. Rubrika haqqında məlumatınız var ki, əlifbadan bir hərif seçib suallara o hərifdən başlayan sözü. Yəqin ki, bir hərif olmayacaqdır. Ilı hərf bir dəfə seçdi bir qonağımız. Məcbur efirə vermədiyiz ona. S. S. Rəşad bəy Darxanda neynir? Səs-küs alır. Darxan. Olub, abi, bir şey. Açmışam pəncərəni, bir dəfə tələbə baxdı, qışqırmışam. Yal qızam, yal qız. Nevranorum, sakitlik haqqınızdır.
Nevranorm tamamilə bitki tərkibli sakitləşdiricidir, amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevranorm istifadə edirik. Nevranorm, sakitlik haqqınızdır. Rəşad bəy, özünüzü bir cümlə ilə ifadə edin və yaxud sözlə. Səmimi insanım. Bir mahnı özünüzü eləyə bilərsiniz? Könlüm sənin əsrin. Yox, əsrin. Əsrin. Sənin əsrin könlüm. Sən... Yoxsa elə hərifdir ki, mahnı olsa 90. 90 var. Sevgilim. Как у нас папа любимого зовут? Gəlmə qardaş, bilmirəm daha. Sevgili. Azərbaycan kinosunda nə çatmır? Azərbaycan. Mən burada belə funksiyam var onun. Mən sonra çatmayacaqlara seriyalar. Bazı ssenarilə bir bağlayacaq. Amma hamısında yox ha. Özümün ssenarisi, tənqid edin, biz götürək oradan. Elvin, sözün bir ucu elə bil, çatdı. Bəli. Haqlısı hərfinə nədir, ona görə mən dedim, asıl hərfinə, yoxsa başqa şey deyərdim. Yox, haqlı iraqda düzdür. Biz bu son 3 ildə, Elvin daha dəqiq deyir, biz 8-10 yumoristik serialın, filmin ssenarisini yazmışıq. Dram, bir dənə öz dramımız olub. Amma bilirəm ki, siz daha çox dramlara çəkilirsiniz və buradan rejissorlarımıza və yaxud sifarişçilərə müraciət edə bilərik ki, o sarıdan özümüzü daha potensiallı görürük. Sözün sifariş olması da bunu deyim da. Biri mənə, tanımadığım bir profildə mənə videolar atır. Dış, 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 dış. Qaqalarım vururdu, dış, dış belə. Mən də indi gənclər olduğuna görə, indi nə bilim, indi həvəskar olduqlarına görə yazıram ki, əla, super, davamlı olsun, davamlı olsun. Bunlar elə davamlı olsun deyir, hər dəfə o dış-dışlarda atırlar mənə. Axırda, neçənci videoydu, axırda bezdim bunlar mənə. Yazdılar ki, necə idi, mən deyəm, əla, əla. Bu, axırıncı dış-dışı atandan sonra dedim ki, yazdılar ki, necə idi, məllim. Dedim, əlaya, super, əlimizdəki tapanca sizdən yaxşı olur. Rəşad bəy, teatra gəlməyən tamaşaçılara nə demək istəyirsiniz? Sevin, sevin teatrı. Hansı Azərbaycanlı məşhur olmasa, ölkə olaraq heç nə itirmərik? Sanıram ki, bu sual artıq. Elvin Paşa haqqında nə deyə bilərsiniz? Yox, efirdir, söyü-söyü. Yəni, ilk baxışdan çox sakit insandı. Məndə var elə bir şeylər. Burada özünün məsələn, çılğın göstərməyinə baxma, amma evdə çox sakitdir. Quzudur, evdə quzudur. Mən maraqlanmışam. Quzuların da olur ki, məyəm, ha? Çox da oyan-buyan eləmək. Yox, bu mövzuları girə bilmirəm. O talih səni də gözləyir və sənin də quzu olacağın günləri Allah bizə qismət eləsin. Onu bilmək olmaz. Ona görə çox da sinənə döymə. Həmişə, bu cür oğlan, bu cür deyən oğlanlar həmişə saat 8-dən oyuna qalmıyor. Mən istəyirəm fikrimi bir dahi şəxsiyyətin aforizmindən tamamlayan. Şir həmişə şirdir, mənim qərdəşim. Gecə saat 12-dir, daha necə idi? 11-i. Gecə saat 12-i var. Mövzu açılmışkən, buradan bizim dəyərli dostumuz Rəşad Dağını salamlayıram və xeyirli, uğurlu olsun pastel, digər istedadlı bir insan. Çox sevirəm. Pastellə elə bu sözlərin üzərində yeni bir işləri var, uğurlu olsun. Amma mən deyirəm ki, Rəşad bəy, biz bu Pərvizin də təbirincə desək, dilinlə desək, 285-ci verilişimizdə azı bir 200 dəfə sizin adınızı çəkmişik və o şir həmişə şirdir, mənim qərdəşim misrasını demişik. Sizi burada gözləyirik ki, özünüz canlı-canlı gəlib deyəsiniz. Rəşad Dağlı illərdir sənət göstərir, illərdir o qədər gözəl mənalı sözlər bədaitən deyibdir. Birinin adını demirsən, bir dənə şir deyil. Deyə bilərəm. Hə, de. Biləsən şair. Sən lazım idi. Yox, lazım da, öyle açıq. Devam edin. Rəşad bəy, bəli. Bir yalan danışın, şirin yalan.
Sen çok sevdim. Ben bu yalanı çok eşitmişim. Aktör olmak için ne inemeyi lazımdır? Sənəti sevəsən. Bəli, bu cür. İndi sizini qoyaq qırağa. Davam getirin, beyin partiyar. Uşaqlara həmişə deyirəm ki, sizdə bu boyda istedad var, bu boyda, amma bu boyda həvəs var. Biz sənə heç nə eləyə bilməliyik. Yəni, heç nə eləyə bilməliyik sənə. Amma səndə bu boyda istedad var, bu boyda həvəs varsa, sevgin varsa sənətə. Ha, onda sən nəsə eləyib, biz də sənə nəsə kömək edəyək. Məşhur şairlərinin biri sözdür, unutmuşam kimdir. Deyir ki, bəs mən şairdir. Deyir ki, ortada olan işin 99% zəhmətli, 1% istedad. Bəli. 99% alın tərdir, deyir, 1% istedad. Bəli. Mən bu sualı bütün qonaqlarımıza verirəm. Bəy qonaqlarımıza verirəm. Bəy qonaqlarımıza verirəm, hə. Ki bunu siz yaxşı bilərsiniz, mən hələ tam bilmirəm. Qadınlar nə istəyir? Amma sevgi deməyin də, yəni sınan sevgi nə onsuz da deyirlər. Sınan deyim oldu. Hə. Sadəlik istəyir. Qadınlar sınandı qoydum bir arada, ona səni bağlandı söhbəti. Qadınlar diqqət istəyir, sevgi istəyir. Birisi nə qədər güclü qadın da olsa belə, öz ayaqları üstü dayanan bir qadın da olsa belə, amma yenə də onun bir sığınacaq bir qoltuğa ehtiyacı var. Sığınacaq var, bu cavab xoşuma gəldi. Qoltuğa ehtiyacı var. Şəkillər gələcək, şəkillərin üzərində nağıl danışacaq. Nağılı siz danışarsınız. Bir gün Rəşad bəy, yəni bir gün mən, belə baş... Gedik də. Aha, bir gün mən... Mən bu teatra... Gənc Tamaşaçılar Teatrında 2009'da artıq bu teatrda çalışıram və oradakı insanları çox sevirəm. Həm aksiyor heyətini, həm tamaşaçıları. Yəni, mən orasız, o teatrsız nəfəs ala bilmərəm. Ha, saat 11-dən 3-ə kimi məşqimiz vardı və 3-dən də 6-ya kimi məşqimiz vardı. Oturdum, fikirləşdim, mən nə edim? Ha, evdən mən 3 bacı dolması gətirmişdim. Onu bir iştahla yedim. Amma pomidoru mən yeyə bilmədim. Çünki evdəkilər onu nahaq qoyublar. Çünki mən pomidor yedim. Badımcanı yaxşı yedim. Ondan sonra biberdən 2 dənəsi olsa daha yaxşı olardı. Ha, mən o 3 bacı dolmasını böyle iştahla yediğim vaxtı elə Julia mənə zəng elədi. Julia Roberts. Bəli, zəng elədi ki, nəfəs aldı, arada nəfəs aldı. Mən deyirəm ki, çox yiyirsən. Mən deyirəm ki, mən yemək üçün yaşayıram və əlimdən o çəngəl düşdü yerə, bütün yediyim hamısı haram oldu. Yer də çirkli. Bəli, gör nə gün dedi yerə. Sonra fikirləşdim ki, yox, mən bunu gedib evdə özüm bişirəcəm. Belə bir ət maşınımı götürdüm, onun qəşəyi içinə ətləri doldurdum və bir də gördüm, sən demək, əti çox qoymuşam içində, kəsmir. Xanım. Xarab olub. Yoldaşım evə gəldi, gördü ki, bir əziyyətlə o dolmanı pişirmişəm, baxdı, evin abı havası dəyişmişdi. Bir gülü hədiyə elədi ki, halaldır, kişi də olsa. Ondan sonra mən pasport tamaşasına getdim. Mən maçını saxlamışdım aşağıda. Maçını saxlamışdım aşağıda, hirsləndim və tamaşanın məşqinə düz benzin tarmışdı. Yüzə nə üçün o? Çox içirik, 22 çünki görmürsən təkərlərinə hazır. Ooo, mənim qardaşım. Cavidan, doğru. Cavidanla, elə bunu danışacağım. Cavad xan filmindəyik və... Samakatdan getdi. Samakatdan getdim, elə mən əl edirəm, gəl otur, gedirəm Cavad xan filmində. Kino studiyada çəkilirdi də? Bəli, bəli, biz Gəncə, Zakatala, Şəki falan. Elə çay süfrəsində Cavidan dedim ki, onda Cavidanın sabaları döyüş səhnələri idi. Dedim Cavidan, gəl, belə bir mərci girək. Sabaları heç kəs Azərbaycan dilini danışmır. Bugün saat neçədir? Saat 4. 2-də saat 4 idi ya. Biz çəkilişdən qayıtmışdır. İlə çay süfrəsində Cavidanla danışıb. Dedim ki, mərci girək. Sabaları, bax, 2-də saat 4-də kimi, bir sutqa heç kəs Azərbaycan danışmır. Hamımız türk dilini danışırıq. Onlar. Və orada bizim yerlərimiz ayrı idi. Oteldə biz, məsələn, bir-birimizə zəng edirdik, hamımız türk dilə cavab verirdik. Bir-birimizi yoxlayırdıq və sabahsı günü biz Plaşatqadaydı, meydançada, çəkiliş meydançasında Cavidi tək buraxmırıq. Ənvər müəllim Cavidəni görür ki, Cavidən, bugün sənin döyüş səhnələrin var da. Deyir ki, əvət.
Sen ne dolu yapsana bunu. Allah Allah, bu nereden çıktı ya? Biz yemeğimizi yiyenden sonra geldik meydançıya ve Cavidan'ın artık çekilişi başlıyordu ve Rejistan Asente orada dedi. Cavidan, birinci dubl falan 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 Cavidan'ın dövüş sahnesi. Bravo. Dostlarım, hərəsi bir rubrika təqdim etdi. Məndə rubrika deyil, bir neçə cümlədir. Cümlənin davamında 3 nöqtə var. Siz isə o 3 nöqtəni öz təxəyyülünüzlə tamamlayacaqsınız. Rəşad Səfərov hər bir rejissorla işləmir. Çünki məndə işləyən yoxdur ona. Rəşad düşünür ki, teatr olmasa... Nəfəs alamadır. Rəşad mənfi rolu oynayanda çalışır ki... Həyatda mənfi olmayayım. Rəşad Səfərov teatrdan uzaqlaşarsa... Ölərəm. Rəşad Səfərov səhnəyə çıxanda hər şeydən əvvəl düşünür ki... Hər şeydən əvvəl düşünürəm ki... Bunlar hamısı geridə qaldı, artıq mən öz dünyamdayım. Hansı obrazı veriblərsə, mən çalışıram ki, onun alt qatlarını tapım. O kimdir? Nə üçün buradadır? Səbəb və məqsəd. Biz sizi çox sevirik və mən əminəm ki, mən sizin misal üçün uşaq yaşlarından izləyən izləyicinizdə... Yenə mənim qocaldım, yenə mənim qocaldım. Mənim beynişim belə bir qanun və əvvəl tərifliyim sonra. Sizin həmişə uğurlu olmanızı, həmişə layiqli olduğunuz yerdə olmağınızı diləyirik. Dostlarım da yəqin ki, mənə eyni fikirdədir. Bir dənə bu fikirlə razıyam sənin bu verişlə. Hə, bu məqamda sənə eyni fikir. Bizə və yaxud da izləyicilərə demək istədiyin sözünüz varmı və verilişimizi bəyəndiniz mi? Mən keçim yerimə. Demək belə, yoldaşlar, biz bugünkü izlasımızı qutarırıq, yoxlaşdırırıq. Artıq lazım olan tapışıqları yerinə getirəcəyik. Biz inanırıq ki, bizim verilişimiz xoş və mənalı olacaq. Və necə ki, olur. Mən sizin hər birinizi öpürəm, bağrıma basıram. Çünki bu verilişdən doğrudan bir zövq aldım. Necə deyirlər, yəni səmiyyətimə inana bilərsiniz, istirahat elədim. Mən əvvəl qorxurdum gəlməyə, çünki mən baxıram və sonra dünənlərdə oturdum, baxdım bir neçə verilişdə, mən burada nə inəcəm? Mən burada nə musiqi falan mən yanına sənə demişdim elə. Amma doğrudan da böyük bir zövq aldım. Minnətdarıq sizə var olun. Davamlı olsun. Çox sağ olun, təşəkkür edirik. Uğurlarınız həmişə bol olsun. Allah bizə sizlə işləmək nəsib eləsin hansı bir filmdə. Biz də bir yola çıxmışıq senarist kimi. Aramızdan bir rejissordur, Pərvizən mən senaristəm. Hansı bir layihəmizdə sizi bir yerdə, sizi bizlə görmək arzumuz var. İnşallah o reallaşar. Həmişə çağırdım, o ilə verirəm, o çağırdım. Yox, mən öfədən qabaq dedim ki, həqiqətən Rəşad bəyə çox bəyənirəm. Uğurlarınız bol olsun. Allah sizə razı olsun. Səsiniz həmişə yüksəklərdən gəlsin. Təşəkkür. Yəni, doğrudan da çox sevdim sizləri. Çox sağ ol. Qadın, sənə çox istəyirəm, mələt olun. Pərviz. Bu dəfə inan, Pərviz. Davamlı olsun. Çox sağ olun. Konfetti olsun. Valla. Ondan sonra qəndiniz bol olsun. Mən istəyirəm bu günləri Yerji Koşinskinin Boyalı Quş kitabını təqdim edeyim. Təşəkkürlər edirik Tias Press-ə. Bizim üçün bu şəraiti yaradır. Uzun müddətdə onların kitablarını təqdim edirik. Və bu roman, tövsiyə olunan romandır. Müharibə dönəmindən bəhs edən, müharibənin bütün ağrılarını, acılarını, orada baş verən bütün prosesləri detallı-detallı izah edən romandır. Tövsiyə olunur. Təşəkkürlər edirik. Bir də Yerji Koşinski Boyalı Quş romanı. Və dəyərli izləyicilər... Təbii ki, mənə hədiyədir. Təbii ki. Sağ ol. Amma müəllif mən deyiləm deyə imza ata bilmirəm. Burada istədiyiniz hər hansı başqa kitab olsa, onu da götürə bilərsiniz. Çox maraqlı məlumat verdin. Kitabı sevə-sevə oxuyacaq. Təşəkkür edirik. Dördün ağından yadigar saxlayarsınız. Biz isə, dəyərli izləyicilər, sizinlə bu axşamlıq sağollaşırıq. Özünüzə, sevdiklərinizə yaxşı baxın. Vaxtı-vaxtında psixologa gedin. Vaxtı-vaxtında insanlara, heyvanlara miqdarında sevgi çiçəklərə isə su verin və bizi izləyin. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə.